Dünya təzə ilin gəlişini müxtəlif cür qarşılayır. O cümlədən Türk dünyası da. Türk insanının da yeni ilə gözləntiləri böyükdür. Bəs yeni ilin gəlişi Türk ölkələrində necə qarşılanır? Şərqin incisi Özbəkistandır deyib, Özbəklərin yeni il abhavasına nəzər salaq. Onsuz da Özbəklər olduqca qonaqpərvərdilər. Bir də siz onları belə özəl günlərdə görün. Dünyaca məşhur özbək plovunu sizə datdırmamış, yola salan deyillər. Məxsusi olaraq süfrəyə düzülmüş növbə-növ meyvələrdən hədiyyə olaraq almağı da unutmayın. Kor baba və kor qızla şəkil çəkdirmək deyəsən burada da dəbdir. Onlar kimdir? Şaxta baba və qar qızı Özbəkistanda belə deyillər. Yeni il ərəfəsində Türk ölkələrini gəzintimizə davam edirik. Qazaq xalqı yeni ilə prezidentlərinin çıxışını izləyərək girirlər. Ondan sonra ən sevdikləri bayram olan yeni ili səhərə qədər qeyd edib, bayram şərabından içməyi də yaddan çıxarmırlar. Şaxta babaya isə qazaqlar Ayaz baba deyir. Ondan yeni il üçün öz diləklərini həyata keçirməsini istəyirlər. Bəs türkmənlər necə? Onlar il sonunu necə qeyd edirlər? Bu sualımın bir cavabı var. Küçələrdə. Bəzənmiş küçələri, par-par parıldayan Aşqabadı yeni il gecəsi gəzmədən yeni ilin gəlişini qeyd etdim demək yalan olar. Qırğızlar isə ilin bitməsini qeyd etmək üçün Alatov meydanında toplanırlar. Gecə isə Şaxta babanın çıxışı və yeni ilin ilk saniyəsindən başlanan atəş və şanlıqla tamamlanır. Türkiyədə insanlar bu bayramı yılbaşı adı ilə qeyd edirlər. Necə ki saatlar 23:59-u göstərir, hər kəs nəfəslərini tutub ondan geriyə sayaraq yeni ili qarşılayır. Hamı bir-birinə xoş il arzuluyor. Uzaqda olan yaxınlarına zəng vurur və yaxud da yeni il təbriki göndərir. Sonra gecə yarısına qədər əyləncələrini Noel baba ilə birgə davam etdirirlər. Beləliklə, bütün il geridə qalır və yeni ilin ilk saatları coşqu ilə qarşılanır. Türk dünyası yeni ili belə qarşılayır. Yeni ili necə qarşılamağınızdan asılı olmayaraq, bu ilə olan arzularınızın reallaşması ümidi ilə yeni iliniz mübarək.